evlat böyüdürəm. Polat qarşıydı, 3 ildir parkada yaşayıram. Bu yerdən mümkün deyil yaşamam. Cənab prezidentimizdən sizdən artıq dərəcə xahiş edirəm. Sizə yalvarıram, mənə kömək edin. Kanalımıza Astara rayon sakini İlhamə Hüseynova müraciət edərək deyir ki, 2019-cu ildə evinin işıq xəttində baş verən qısa qapama nəticəsində evi yanıb. Şikayətçi artıq 3 ildir çöllük bir yerdə cırıq çadırda 3 övladı ilə bircə yaşam savaşı verir. Vətəndaş yaşadığı çadırdan içəri su sızdığını və bu cür şəraitdə yaşamağın mümkün olmadığını bildirir. Doğrudan da maraqlıdır, görəsən bunu bilən məmurların zərrə qədər də vicdanı sızıldayır mı? Axı çarəsiz ana övladlarını sağlam böyütmək üçün kömək istəyir. Nədən onun səsinə səs verən bir məmur tapılmayır? Çarəsiz ana son çarə olaraq ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Biz də ümid edirik ki, video materialımızdan sonra aidiyyatı qurumlar ananın haray səsinə səs verəcək. Daha ətraflı şikayətçinin dilindən eşidək. Astara rayon Miki kəndində yaşayıram. 3 övlad böyüdürəm. Polat qanal içində 3 ildir parkada yaşayıram. 2019-da 7 fevralda qısa qapamada evim yanıb. Evin içindəkləri tam aşağıda birlikdə hamısı yanıb. 3 ildən çox da artıq mən bu Polat qanalın içində yaşayıram. Polat qada cırıq-cırıq vəziyyətlərdir. İndi hal-hazırda yağış yağır, üstümüzə tökülür. Hamısında su oradan damcılayıb qalq qoymuşam. Burada vedra qoymuşam ki, hamısı yaşdır. Bu yerdən mümkün deyil yaşamaq. Cənab prezidentimizdən sizdən artıq dərəcə xahiş edirəm. Sizdən sizə yalvarıram. Mənə kömək edin. 3 uşaq böyüdürəm. 3 övlad böyüdürəm. 2 oğlum əskərdir. Bugün sabah əskər gedəcək də. Mən də istəyirəm ki, sağlam bir övlad böyüdüm. Vətənə xidmət etsinlər. Uşaqlarıma istəyirəm, isti ev verim, şərait verim. Bu şəraitdən mümkün deyil. Polatda hamısı, bax, bu vəziyyətdədir. Qışdır, yağış yağır, hal-hazırda, indi yağış yağır. Budur mənim yaşadığım yer, hamısı klyonkadır. Hamısı cırıq-cırıqdır. Xahiş edirəm prezidentinizdən, mənə kömək eləyin. Su, bu benim pilakanımdır. Pilakanın üstü, amma hamısı su oradan gelir, buradan çıxır. Ham gedir uyana. Hamısı suru. Mümkün değil yaşamak. Hamısı palçıqdır. Nazi takıbı yayın. Nazi takıbı da yada bakıyorum. Yada bakıyorum. Hal hazırda yağış yağır. Palçığın içindeyiz. Mümkün değil burada tərbənmək. Bizimki şərait yoxdur. Heç bir şəraitimiz yoxdur. Bu şəraitdə yaşamaq mümkündürsə.